niyə görə? Onda vəzifəni icra edə bilmirsənsə, bilavasitə öz borcunu yerinə yetirə bilmirsənsə, niyə görə o vəzifəni tutmusan? Niyə görə prezidentin sərəncamlarına zidd gedirsən? Prezident amma sərəncam çıxardı baxı. Məmurlar bilavasitə cəmaatın, vətəndaşların problemlərini həll etməlidir. Bugün Prezident Administrasiyasının qarşısında toplaşan Standart Bankın əmanətçiləri 4 ilə yaxındır ki, banka qoyulan əmanətlərin sığortalanmamış hissəsini ala bilmir. Əmanətçilər qeyd edir ki, bizi əmanətlərin sığortalanması fondu tərəfindən aldadırlar. Ətraflı video müraciətdə. Qeyd edək ki, əmanətlərin sığortalanması fondu ilə əlaqə qurmağa çalışsaq da telefonlara cavab verən olmadı. O qanun çıxandan sonra da bilməmişəm. Getmişəm banka. Banka demişəm ki, qızım, mənim pulumu 3% qoy. Yox, müəllim, sizin pulunuz düşür, sizin pulunuz elə pul deyil, bu düşür. Gəlmişəm, 1 manat pul ala bilməmişəm. Mən də bu vəziyyətdəyəm, bu belə bir şərtdə. Bilirsiniz nə tərəfdir? Bu bankın bədbaxtlığı ondadır ki, bunu götürən pulları, götürən adamların hamısı məlumdur. 153 nəfər adamdır. Bunun hamısı da dövlət məmurlar, yüksək vəzifədə işləyən məmurlarla əlaqəli adamlardır. Azərbaycan belədir ki, bu reallıqdır ki, yəni oliqarx gözləridir, vəzifə tutan gözləridir, pul gözlərindədir. Yəni pulları bir qrup adamlar fırlayırlar. Bu da ki, hara gedirsən, neynirsən, öz aramızda da söhbət olanda deyirlər ki, bunu həll eləsək ölkənin prezidenti həll eləyir. Gedirsən, ADF-ə gedirsən, bu aidiyyəti orqandır. Buradan yazırsan ərzəni, göndərir oraya üstünə. O da heç nə, heç bir şey ortaya çıxarda bilmir. İndi bu adamlar bu Aspolitika saytı da yazıb. Sonra bizim bizim kreditorlar komitəsinin sədri var, Şahin müəllim. Bu da mətbuat konferansı keçirdi, orada o informasiyaları verdi. Ondan əvvəl də bizim kreditorlar komitəsinin sədri var idi, Əkrəm müəllim. Bu, mən bundan soruşdum ki, Əkrəm müəllim, bu nətər olub? Deyir ki, gediblər banka, bankda yazırlar. 10 milyon dollar. Bilinmir kimə verilib. Kimə verilib? Kimin əllə gedib bu pul? Bu iqtisadçı Əkrəm müəllim deyir sizə. Yox, o hüquqşünas iqtisadçı. Hüquqşünas, bəli, bəli. O Mərkəzi Bankda işləyib, şöbə müdürü olub. Sonra da indi Azərbaycanda ən böyük ekspertlərdən biridir. İndi hara gedirik? Turalın yanına getdik, qabaqçı bir başqası idi. Tural dedi ki, bəs mən kömək eləyəcəm, filan eləyəcəm, bu təzə komanda gəlmişik, filan eləmişik. Ancaq ortada heç bir şey yoxdur. Siz kim qəbul eləyir? Şöbə müdürünün köməkçisinin köməkçisi qəbul eləyir. 25-26 yaşında bir uşaq. Onu mən nə məsələ həll eləyəcək? Mən başa düşə bilmirəm, bu boyda adamın, cəmaatın pulu var. Bir də burada deyirlər ki, cəmaat işləmişəm, filan eləmişəm. Kim pulun mənbəyini soruşur ki, haradan işləyib, işləməyib, banka qoy. Banka qoyub ki, geçsin oradan da 5 manat faiz gəlsin. Hələ pulunu qoymuşum, orada pul qoymamışım. Haram oldu, halal oldu, onu kim ki, onu aydınlaşdırın, döyülək. Sizin nə qədər pul olmalısınız? Mənim elə bir böyük bir pulum yoxdur, elə bir zadım yoxdur. 15 min belə bir zadım. 11 min dedi. Amma insanların yarısını veriblər. Yarısına veriblər deyəndə 10 minə qədər olanı verdilər. Dolar bizi kimi iddiaq, eyni hüququ deyil. Dollar ekvivalent edirsiniz. Dollarla da dollarla verdilər. Bizi kimi vermirlər? Bilirsiniz nə tərdir, qardaşım? İndi biri gəlir, deyir ki, Qarabağ məsələsi biri gətirir. Qarabağ məsələsini bizi bunların həll eləyən deyil ki, bu pulu Aratunyan aparmayıb, Ser Sarkisyan aparmayıb, Koçaryan aparmayıb, Zorbalayan aparmayıb. Bunu aparanlar hamısı bu Azərbaycandadır. Hamısı da ev tikir, eşik tikir, milyonçudur. Hamısı da zaddır. Alımızı da alsın, pulumuzu versin. Siz gedəsiniz, o ADF-ə gedib çıxasınız, səhər etə baxasınız, görəsiniz orada nə qədər adam işi. Bura nə işləyir, mən başım çıxmır. Özə nə qədər maaş alırlar bunlar? Minimum alır 1500 manat. Ləv olmuş bankların nümayəndə. Yox, orada oturur, güya bu işlərlə məşğul olur, bunları geri qaytarmalıdır. Bu orada oturur, maaş alır və özü də bunlara xeyirdir ki, bu banklar belə pul yığılmasın, bunların təşkilatı belə bu işlərlə məşğul olur. Təkcə biz deyilik, başqa banklar da var, çoxlu minlərdə belə banklar var. Ancaq ən bədbaxt, ən çətin vəziyyətdə olan bizik. Bizik. Bizim də gör nə edib, beni zat deməli o vaxtı ikinci yerdə zat durur. Deməli pullar yığılmalıdır, bu ödənilən pullar var idi ki, bu 3%-ə qədər olanları. O yığılmalıdır, sonra Milli Bankın pulu verib. Milli Bank gör nə edibdir bunlar? Kiməsə pul verib qarantısız. İndi bu pulunu alıb qoyacaq ikinci dəfə Milli Banka, oradan tapşırıb ki, buna pul verir, onun pulu da olmur və oradan verir o pulu. Belə bir şey. Milli Bankın qabağına gedirsəm, üzr istəyən ki, orada bir minisənir, polis uşaqlar var. Adamı dizinlə belə bura-bura gedir. O qədər özümə belə alçalımı istəyirədim ki, gedim mən nətər bir dövlətin vətəndaşıyam, mən təpi ilə belə bura-bura aparıb, qabağından o tərəf aparıb. Situasiya budur. Bu dəqiqə bu ölkədə prezident özü deyir ki, qəzetlərdə yazılanların hamısı düz çıxır. Hamısı düz çıxdı da. Prezident deyir, mən oxuyuram mətbuatı.
Prezident yazıq nə edir? Bu bir adamdır. Bunun bu yerdə qalanları ki, bu bir vəziyyət yaranıb ki, bu dərəbəylik olub uzun müddət. Hansı niyyətlərlə qoymuşdur? Nə? Nə? Hansı niyyətlərlə qoymuşdur? O qızın üstündə 500 manat pul var idi. Dedim əlimdə batmasın, aparım qoyum oraya. Qoy orada dursun. Bəlkə ürəyimdə bir xəstəlik var, əməliyyat olub. Mənə bir 10 min manat pul lazım. Gedib kimdən alırsan? Bir 100 manat bir adamdan gedib pul almaq olmur. Kimdə kimə pul verir? Mənim indi bir sual çıxır ortaya. Mən gedib onu hardasa xaricdə işləyib gətirib qoymuşdum ora. Bu heç Azərbaycanda da qazanmamışam bu pulu. Bu ləv olunmuş bankların əmanətləri olur da, özlərinin məsələn binaları olur və yaxud da hansısa bir əmlakı olur. O əmlakları satışa çıxardıblarmı? Ümumiyyətlə aksiyona çıxardıblarmı? Çıxardılar, ona da heç kim alan yoxdur bu dəqiqə. Kimdə onu alan? Elə qiymətlər qoyurlar heç. Onlardan gələn qazanc da olur. Ümumiyyətlə siz tələb eləmisinizmi ki? Üzr istəyirəm. Siz heç olmasa tələb eləmisiniz ki, baxın onların əmlaklarını aksiyona çıxartmısınızmı və yaxud da satılıbmı? Satılıbsa niyə ödəmirsiniz? Manatı 30 qəpiyə satırlar onu. 31 manatı dəyəri onu 30 qəpiyə dalayır. Və söhbət binalardan və texnika avadanlıqlardan. Yəni ki, 3 dəfə aşağı qiymətə deyirlər, onu da satır. Və yaxud da ki, bir təşkilat var, o bağmanda nədir? Nə qədər pul alıb bu evlər tikib bunu götürürlər. Deyir ki, 27 milyon manat pul verəsidir. Heç onun real dəyəri deyir, haradasa deyir, heç 15 milyondur. İlk bəro, mən bugün buraya gəlirəm, dəfələrlə gəlmişəm, oğlumun adına qoyulan əmanətləri geri almaq üçün. 2016-cı ildən əmanət özü-özü bank standart bağlanıb, bu günə kimi getmədiyimiz yer yoxdur, yazmadığımız təşkilat yoxdur, prezidentdən tutmuşum, xanımdan tutmuş, elə bir adam yoxdur ki, ona ərzəyə müraciət olunmaz. Lakin ərzələrin heç birisi nə prezidentə çatmır, nə xanıma çatmır. Çünki həmin bankdan pulları götürən ancaq məmurlardır. Məmurlar girovsuz pulları götürüblər, aparıblar özləri üçün qohum əqrabiyə paylayıblar, özləri üçün ev tikirlər, şərait yaradırlar. Ortada qalan yazıq cəmaatdır. Biz o pulları qoymuşuqdur ki, gələcəkdə hər hansı bir işə lazım olar. Üstünə faiz gələr, müəyyən xəstəlik əmələ gələr, nə bilim, belə şeylər üçün. Amma indiyə kimi o pula geri qaytarılmır. Dəfələrlə adifdə olmuşuq, əmanətləri çortalanması fondunda bizi qəbul eləmir. Bir dəfə Tural müəllim də özü qəbul edib. Qəbul eləyəndə də dedi ki, mən tövsiyə vermişəm yuxarı təşkilatlara, o tövsiyədən sonra yerinə yetiriləcək. Mən dedim ki, tövsiyəni kimə versən, tövsiyə şifahi olmur. Yazılı şəkildə veribsənsə, onun bir kopyasını ver bizə ki, kiməsə müraciət edibsən. Dedi ki, yox, mən vermişəm. Gəlib burada müraciət edib soruşuq, deyib bizə, heç kəs heçində deyil. Demək, yuxarıda oturanlar yalan danışır, onları qoyublar kreslonun arxasına, otursun. Gedirsən, ora bir dən hüquqşünas qəbul edirsən. Mən hüquqşünası neyləyirəm? Eyni sözləri deyil, təkrar deyil. Niyə Turalın özü qabağı qarşımıza çıxmır, niyə cavab vermir, gəlsin desin ki, bu işi eləmişəm və yaxud da eləyə bilmirəm. Gücüm çatmır. Necə? Nə zamansa ödəyə biləcəkləri ilə? Yox, yox. Mən o üzlərinə də demişəm ki, siz işləmirsiniz, oturursunuz burada, ancaq maaş alırsınız və yaxud da ki, iki nəfər, üç nəfər çıxır çöldə, sigareti çəkir, gedir isə. Ondan başqa onların işləri yoxdur. Cəmaatla maraqlanan yoxdur. Cəmaat küçələrdə qalıbdır. Belə bir vəziyyətdə insanları ancaq dövlətə qarşı qaldırırlar. İnsanları dövlətdən narazı salırlar. Belə olmaz. Ona görə də prezidentdən xahiş edirik. Birinci xanımdan xahiş edir ki, bu ya kasıb cəmaatın qeydində qalsınlar. Müraciət olunsun o adifin sədrinə, o birinə, bu birinə ki, cəmaatı bu ilə vəziyyətdə saxlamaq olunmaz. Onların pulunu vermək lazımdır. Mən də bu əmanətçilər kimi bunlar biriyə. Standart Bankın nümayəndəsi, hə? Bəli, yəni biz də 6-cı ilə keçib. 6-cı ilə keçib. Əslində talan olub, məmurlar tərəfindən talan olmuş baxdı. Əslində bizim elə bir ki, burada adı sıravi Azərbaycan vətəndaşlarıdır hamısı. Biri müəllimdir, təqaüdçidir, neftçilikdir, burada hamısı 40 il, 50 il işləyənlərdir.
İşte baxıdır mənim, bir də baxın 40 ildir mədənlərdə işləyib. 45 il. 45 il mədənlərdə işləyib. Bax baxın yaşlı yaşlı. Ağsaqqal kişidir, qalıb yollarda. Ona yaraşır bu yaşda. Qapı döysün. Elə hamımız eləyik də. Hamımız 40 ildə çox işləyən insanlarıq. Hamı əksəriyyəti yaşlı insanlardır. Hamımızın pula ehtiyacı olan insanlardır. Yəni siz əmanət yerləşdirmisiniz. Bax yoxsa necə bir məlumat. Bəli, bəli. Amma hamımız əmanət yerləşdirmişik. Elə deməli elə bax xanım elə bir məbləğlər olur ki, qarant adı da qarant olub. Qarant nə deməkdir ki? Hökumət hər bir yəni lübəm suçu pulu sizə qaytaracaq. Zəmanət verir. Zəmanət verir. Biz də inanıb hökumətimizə, prezidentimizə inanıb gəlib pulları qoymuşuq, yerləşdirmişik bankda. 6 ildir cəmaət bax gəlirik, gedirik. Prezident aparatına gəldi. Qəbul eləyən. Qəbul eləyən sığorta əmanətlərin sığorta fonduna gəlib gedirik. Qəbul eləyən yoxdur. 4 aydır biz əmanətlərin sığorta fondunun direktoru Tural Piriyevin qəbuluna düşə bilmirik. Xeyr ola. Niyə görə o kreslonu tutur? Əgər onun bilal vasitə borcu işi ondan ibarətdir ki, bizim bax bu müflis olmuş banklərin əmanətçilərin problemini həll eləməkdirsə, niyə görə biz onun 4 aylık qəbuluna düşə bilmirik? Heç qəbul eləmir. Niyə görə qəbul eləmir? Bax burada o bir ayda 5000, 10000 maaş alır. O maaşı bizim pullardan alır. Biz hamımız vergi ödəyirik. Təqaüdçülər vaxtında nə qədər deməli pullar ödəyiblər, vergilər ödəyiblər. O vergilərdən onlar hamısı indi maaş alır. Amma cəmaatın halına, cəmaat öz vəzifə borclarını yerinə yetirmir. Bu soruşuram burdan, bu hələ bir onları dinləndim ki, niyə görə? Onda vəzifəni icra eləyə bilmirsənsə, bilavasitə öz borcunu yerinə yetirə bilmirsənsə, niyə görə o vəzifəni tutmursan? Niyə görə prezidentin sərəncamlarını zidd gedirsən? Prezident amma sərəncam çıxardı baxır. Məmurlar bilavasitə cəmaatın, vətəndaşların problemləri həll eləməlidir. Qulluqçu problem hansı müddətdə davam edir və 6 ildir. 6 ildir. Adiyyatı qurumlara müraciət